Salam hörmətli izləyicilər, kanalımızın abunəçiləri. A liqasındayıq, A liqasında 7-ci turdur. 7-ci turda kimlər qarşılaşır? İki möhtəşəm komanda. Qara formada. Qara formada Ağdamın Qarabağ komandasıdır. Möhtəşəm. Möhtəşəm bir komandadır, möhtəşəm bir takım. Və onların rəqibi bu günləri kimdir? Onların da rəqibi göy formada Badamdar uşaqları Uğur FC komandası. İki komanda da qələbi oynayacaq. Heç kim bu günləri ikinci dərəcəli gəlməyib ki, gəl burada yola versin, oynatırsın, getsin. Ancaq qələbiyə bizə yavaş-yavaş çıxaq, öz mövqeyimizi tutaq və bu möhtəşəm oyunda başlayacaq. Komandalar tam bayvoy heyətlə gəliblər. Heç kim bu günləri uzub getmək fikrində deyil. Biz də ki, əlbəttə istəyirik ki, yaxşı bir oyun olsun, maraqlı oyun olsun. Hazıram oya. Gedək. Hamı puanlı bayvoy, komplekt fit də verildi. Oyun da başladı. Murat. Tak, deməli, Kamala Hedis tanışırıya gör kimlər var, kimlər yox. Başlayıq, oyuyor Samir. O, xoruş, Uğur komandasından qapıda Bəxtiyar da müdafiədə Umudlanı, Bastanı, Murad Kamala kapitanı, hücumda trio. Quliyev Samir, Əbilov Hikmət və Bastan Omeligar Kamala Vitan oyuncusu. Zamində də Turqutla Babacanov İlfad Bey olacaq, Marat ləqəbli. Əks tərəf Qarabağ FK. Qarabağ FK Ağdam təmsilçisi qapıda Orxandır, müdafiədə bu günləri kimlər oynayır bu günləri? Ceyhunla Teymuridze və Cek oynayacaq. Sağda Sultanov Samir, qabaqda Bayramov Oruç və Fərid. Bir heyətlərlə və start heyətlərlə Kamalla meydançıya çıxıb və baxaq görək indi hansı takım daha güclü olacaq bu oyunda. Orucuyuz, qəşək gedir, yox, keçə bilmədi rəqibi. Zamində kim var Qarabağ komandasında? Rüstəmov Murad. Xoruş. Gedir, qəşək də gedir, yox. Qabağına iki oyuncu birdən. Sarı kart. Bir dəqiqə gözlə. Komanda var. Hər iki yəndə kütü gözləyir. Komanda 5 metr əsədi kütü gözləyir. Hər iki komanda. Tak, sarı kart verdilər Fəridə. 2 dəqiqədən Cəka. Sağa. Temuridze. Yox. Tak, zəmində deməli bu Qarabağ komandasında kimlərdir? Deməli Bayramov Molli. Mustafa Murad və Vəfsio, ona Vəfsio və komandanın rəhbəri Sedik də burada da bu günləri gəlib çıxıb. Tak, Fərid. Mərkəz oyda Bayram Oruz. Oruz gedəcək, sağa bir ötürmə. Sultan Samir. Oy, ala gol. Hesab açıldı. Teymuridze, bravo Teymuridze. Hesab açıldı, 1-0. Fanatlar da bu günləri buradadır. Stadion dolub, dağılır, daşır. 3000-ə yaxın azərkeş buradası. Oy, xoruş. Murad Bastanov. Komandan kapitanı qəşəb, üzərbə idi amma. Müdafiəçilərin top altına gedir. Bastanov İlqar. Autu başlayacaq. İçəri ötürdü. Fərid. Fərid gələcək. Fərid özü rəlli yer. Qəşəbir ötürmə. Oruc. İlk gol. 2-0. Bayrava Vorucis. Bravissimo. Bu texnar oyuncuyuz. Madis. 2-0. Bravissimo. Möhtəşəm oynuyor.
Qarabağ komandası bu günləri. Yox. Ceka, Fərid. Fərid gedir, Fərid sağ oynadı. Sultan Samir. Oruç. Yox, keçirdə bilmədilər. Zaşdı da bu günləri. Qarabağ komandası tam şəkildə çox möhtəşəm oynayır həqiqətən də. Demirici. Mərkəzə Fərid. Səhv bir ötürmə. İlqar. Yox. Hikmət Əbilov. Hikmət edəcək. Qəşkəy alınmaz zərbəsi. Yox. Göylərə. Quliyev Samirin zərbəsi getdi göylərə. Orxan özü qapıdan başlayacaq. 2-0-dır. Qarabağ komandası həm oyunda üstündür, həm də ki hesabda. Xoruş. Eşek gidecek, eşek bir oturma. Bana Oruç. Oy, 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 oy. Az gala, az gala. Üçüncü de girecekti. Marat meydançıya daxil olup. Kimi değişti Marat? Umudu bütün değiştiler. Fərid. Fərid özü gidir, Fərid gidir. Baxır, fikir yaşır. Oruç. Samir Sultanov. Hələ ki. Daha arxaya kimi top qayıtdı Temurici. Oruç. Fərid. Yox. Sıxıb rəqibi qapısına. Qarabağ komandası. Elə ki, adamlar təmsil edərək müdafiə olunur. Və hücumda kəsərli elə ki, bir şey yarada bilməyiblər yəqin ki. Rəqibi tanımaq istəyirlər, boşluqları axtarırlar. Marat. Sağa oynadı. Murat. Solcuna. Marat. Marat gelir yavaş yavaş. Marat zərbə qapıya. Elə bir ki dəqiq deyildim zərbə. Elə bir ki dəqiq deyildim. Ceka. Sağa oynuyor Sultanov Samir. Bu günləri müdafiə edə görürük Sultanovu. Zaten Sultanov hücum istəyir. Oruç. Sola oynadı Fərid. Fərid. Çəkir. Baxır. Ben ötürmə. Oy, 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 Babat. Babatinski, iyi. Oruç. Kapıya vura bilərdi, o çəkdi. Və Qulavoy qazandı kamı. Demirici. Xoruş, xoruş. Demirici. Yox, qapçı iç yerində bəxtiyə bravo. Quliyev Samir. Bugünləri Fərxad yoxdur. Mehdiyev komanda heyətində. Uğur komandasında biraz deyərdim ki, hücumda. Ona görə biraz zəifçilik olacaq bu günləri. Hələ ki Fərxad cəmbidən oyuna gəlib. Həmən oyunda Məşəl komandası qarşıydı. 5 dənə, 4 dənəsi 5 dənə qol vurmuşdu. Oruz Bayramov. Oy, oy, oy. Bir dənə cız da. Abratka bir dənə cız. Hamı Oruz, Oruz deyir. Ağlam Linsk oyuncusuz. Oruz Bayramov. Temurici. Temurici gedəcək. Temurici özü mərkəzdən gedəcək. Sola. Fərid. Fərid çəkdi mərkəz kimi getdi. Yox. Alınmadı, alınmadı. Deyir canı sağ olsun. Alınanda aldıracağım Murat Bonu. Bastanov Murat. Uzun bir diagonal ötürmə. Ünvansız. Ünvansız. Temurici. Bu günler möhteşemdi. Ceka. Temurici. Oy, oy, blokladılar pası. Samir arxaya. Orxan. Çok riskli. Yağulavoy, Marat, Quliyev, Turgut saxlaya bilmədi topu. Out. Müdafiədən hücum qurmaq istəyirlər. Yo, Temur izin yiyəcək. Özü gedir. Və top trilli. Turgut. Əbilov. Hikmət Mək. Yola oynadı. Bugünlər Bastanov, Murat. Bastanov, Zaşitik oynuyor. Əbilov. Texnar oyuncu arxaya.
Oy, xaroş. Bir dənə də xaroş. Yox, boşluq var. Və Belov Hikmət qayıtdı vaxtında. Demirici. Xaroş Demirici, Demirici. Timo dağılır, Timo dağılır buraları. Kim vuracak? Demirici. Demirici getdi. Zərbiydi. Qafiyə birbaşa zərbiydi. Qafsiyi çıxartdı. Fərid. Bulavoy başlayacak. Uzun bir pas. Oruç. Yəncız. Yəncız atı kiməsə orada. Oruç. Xaroş. Sola bir ötürmə Demirici. Mərkəz. Sultanov. Demirici. Yox. Və kontrada qalabə. Quliyev. Çox ləng. Çox ləng oldu. Nəsə bu epizod. Quliyev. Və fol var idi. Kim vura bilər buradan? Samir yəqin Quliyev özü vuracaq. Samir Quliyev. Canlı sədədə top. Qulav oynaydı. Out. Marat. Arxaya oynadı. Qız qafçıya kimi getdi. Top çatdı. Murad Vastanov. Səhv bir ötürmə. Samir. Fərid. Oruç. Oy, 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 ala qol. Samir Sultanov. Bu topu setkaya çox rahatçıqla qovuşdurdu. Hesab 3-0. Hesab 3-0. Mən deyərim Qarabağ üçün bu günləri çox rahat. Oyun gedir. Rəqib öz-özünə epizodlar yaradır. Öz-öz qapısında epizodlar yaradır. Yatmı, ne hakimler yatıb elə bir şey. Oyuncu yerdə oyunu saxla, sırazı. Oruç, sağa. Demirici. Oy, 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 boşluqdur, boşluq. Oy, oy, az qol, üz qapısına qol, vuracaqdı. Və topu çıxartdılar. Out, qaralarındır. 13 dəqiqə yerdə qalıb elə ki. Hesab 3-0-dır. Oruç. Xaroş. Molli meydançıya daxil olub. Bayramov Molli. Oruc İstin qardaşı. Bratı. Oy, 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 baba. Nə oldu? Ulaq, oy, kamarı da çox deyə burada. Quliyev Samir. Özü sağ canan gedir. Yox, keçə bilmədi. Fərid. Cız. Zərəli bir dənə cız. Demirici. Dikasan yoyma lazım idi. Molli. Yox, keçə bilmədi. Çox. Qəşşi, Marat, bravo, Marat, gecə, Marat, solcuna, Abidov Hikməti, boş qapı qal. Və Quliyev Samir, hesabdakı fərqi azaldır. 3-1 oldu, hesab 2 topa düşür fərq. Yaxşı kontratak idi. Yaxaladılar rəqibi. Və məharətli topu setkəyə qovuşdururlar. 3-1, badamlar uşaqlarım. CK. Yox, pressing var, pressing var, pressing, Quliyev.
Tələsdi, tələsdi Məcəquliyev. Demirici, sola. Oruç. Biraz yavaş, biraz yavaş olur. Bayramov. Top trildi Ebilov. Çok uzadıyor, çok uzadıyor. Ebilov. Ebilov gelir. Yok, geçemez. Moli. Moli, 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 moli. Ferit. Ferdözü. Vurabilir buradan. İyi, moli. Oy, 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 oy. Oynamak lazım mı? Top çıkmayıp. Bayrama moli. Babacanov. Marat özü, Marat bakır, sola bir ötürme yok. Ünvansız bir pasıydı. Demirici. Yolun matı, Yeguliyev. Qarabağda esasında Mecduyu oynuyor, ancak Mecduyu oynuyorlar, ancak Mecduyu. Cız atılar birbirlerine, cız. Rəqibe cız atılar ancak. Başka işin. Oynamak lazımdır, biraz ciddi oynamak lazımdır. Çünkü bir de gördüğün uğur geldi, apardı oyunu. Murat Bastanov. Bence bu günlere Mehdi Fərxad olsaydı, uğur komandası niyetinde biraz çetin olardı Qarabağ için. Yox, dəydi. Rəxtiyyat tez başladı. Ünvansız bir ötürmə yenə də. Turgut'un beyni çönük. Turgut deyə bu gol vuracağım bu günlə. Demirici. Fərid. Demirici sağla. Xaruş, Davansuqoy bir ötürmə. Fərid. Sola. Oruç. Ceka. Marat. Marat gedəcək özü solla irəliyir. Hələ ki qabağın kəsən yoxdur. Drilli və out göylərini. Marat. Bastanov. Tamam, kapitanı. Mərkədə bir pas Quliyev. Samir. Samir özü gedir. Samir gedir sağda. Köməyi var Əbilov. Hükmət. Samir. Samir qəşə hərəkətlər. Samir. Ay, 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 ay. Tələsdi biraz, tələsdi. Turgut deyir, motor zəifdir, işləmir, yaş işləmir. Kod deyə bilmədi, vaxtında kodlasaydı, belki getmişdi. Cız, elədi bir dənə cız attılar, yenə bir dənə cız. Fərid. Yox, qapçı, Bəxtiyar, bravo. Əli oyun. Marat başlayacaq. Quliyev arxaya, Marat. Bəxtiyar, Xarroş, Murad. Xarroş, Murad, bravo, ayaq çoyadı Murad. Murad geriyə geçə bizərmə, Xarroş, Murad. Komandanın kapitanı bu günləri çox yaxşı təsir bağışlayır. Xarroş, Bayramov. Yes, sağa, yox, ünvansız. Molli narazıdır, Molli narazıdır. Orxan qapıdan başlayacaq tez oynadı Ceka. Sol cinaha. Oruc Bayramov. Daha bir hücum. Qarabağdan hələ ki özü tək edir. Bayramov. İkinci Bayramov. Yox. Yox, alınmadı, alınmadı. İki dənə də Bayramov, iki dənə də. Komanda iki dənə Bayramov var, bilmirsən. Amma rəhbər... Rəhbər olmayan rəhbər var. O dəqiqdir. Marat. Marat, Xarroş, Marat, Marat, Marat. Qlavoy qazandı. Turgut özü başlayacaq. Yoy, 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 Ceka.
Sağdan Bayramov. İki hərəkət etdilər. Bayramov. Yox, keçmədi pas və hopa və kontrataka, сразу kontrataka. Quliyev Samir. Ay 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 ay. Epizod əldən getdi. Epizod əldən getdi. Bir maşın əldən getdi. Maşın əldən getdi. Uzun bir pas. Nəsə birinci hissə biraz elə bir ki yüngülvari sönük keçdi. Çox səhvlərə yol verirlər iki komandada. Xaroş. Oy oy oy. Bravo Ümit. Bravo. Meydançıya girən kimi. Qapıya bir Babatinski zərbə. Demirici. Uğur komandası mən deyirdim çünki bu dəqiqələrdə yaman yaxşı təsir başlayır. Bravo. Qapsi son anda. Son anda bəxtiyar qardı. Fəri. Molli. Yaxıldırılı. Uzun bir ateş. Bugünləri kimləri yoxdur? Vüqar Hüseynov yoxdur. Qarabağ komandası niyyətində. Bu möhtəşəm zaşidik yoxdur bugünləri. Ceka. Oroç. Hoppa, xaroş. Usta, usta. Nə ustası? Kafel Metlav ustası. Başqa nə ustası? Demirici. Demirici baxır, baxır Demirici. Sola Fərid. Fərəd gedəcək. Fırladı hamını. İyi, boş kapı. Oy, oy, oy. Bu uşaq boş kapıya vura bilmir. Bu uşaq özünə sığışdırmır. Boş kapıya vursun. Aa. Birinci hissiyanın sonuna 4 dəqiqə təxminən vaxt qalıb. 4-5 dəqiqə uzağı. Marat. Quliyev Samir. Yox, zərbəsi bloklandı və out. Molli. Keçə bilmədi. Top elə iki göylərdədir. Bəxtiyar. Sağa. Murad. Bastanov. Yox. Demirici. Sola bir ötürmə Fərid. Yox. Alınmadı Murad. Xaroş Murad. Özü gedəcək. Qəşəyə də gedir. Murad'ın zərbəsi göylərə. Uzun bir atış Orxandan. Boşluq var. Davan Skoya az qala girəcəkdi. Molli keçə bilmədi. Ceka. Ceka. Fərid. Ceka. Fərid. Sağcın aha. Molli. Molli axtarır. Hələ kimsə axtarır Molli. Ünvansı bir ötürmə. Bu pırpız baş oğlan. Marat. Xor. Oy, oy, oy. Bravo. Baba. Baba trajektoriyan getdi. Qapı yazıqa girəcəkdi. Yaxşı qutardılar. Yox. Heç kim girmədi topa. Daha bir out göylərin. 3-1 hesab. Bəli, 3-1. Bayramov. İkinci Bayramov. Yox. Top çatmadı. Bastanov özü. Oy, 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 oy. Yəbilov Hikmət. Qoy, qafiyə qol. Пожалуйста, Техи, Техи Хикмет, Техи Хикмет, браво. Молодец, Техи Хикмет, 3-2. 95 номер ойынчыс. Ур командасын даха бир голу вурду. Ве бир топа düşür фәрг ойында. Ве Ур командасы yavaş-yavaş dirçəliyor. Dirçəliyor Ур командасы. Мурат, команда капитаны. Эр капитана gedir yavaş-yavaş gedir. Xaroş, yaxşı da gedir. Əla bir ötürmə.
Yaşı, Moli, Moli, sağa, Temuridze. Çox təhlükəli Temuridze. Yox, keçə bilmədi, Əbilov hükmədi, yaxşı oynadı. Və Quliyev Samir. Yox, alınmadı, alınmadı, çatsıydı. Ceka. Ceka mərkəzə, boşluq varmı? Oruç. Oy, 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 qapçı, bravo, bravo qapçı. Möhtəşəm oynadı, Bəxtiyar. Fərid. Əbilov. Quliyev qəşəyi. Sağa Turqut. İvr gətsin. Ay, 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 ay. Uğur komandası son dəqiqələrdə. Son saniyə. Xoroş. Möhtəşəm bir gol. Quliyev Samir. Bravo. Hesab bərabərləşdi. Uğur komandasının çabaları öz bəhrəsini verdi. Bravo, bravissimo. Quliyev Samir. Möhtəşəm bir gol. Başla. Qlavoydan özlə. Və hesab bərabər, çox qopbanıb düşmək lazım deyildi. Və budur nəticəsi. Bu nəticəsi çox açqo atdılar ora-bura. Axırda belə, axırda belə. Qarabağ komandası 3 qoldan sonra ancaq Mejdi oynadı, Mejdiyə. Oy, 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 oy. Qlavoy, qlavoy. Uğur komandası, xatırladım ki, Uğur komandasının bu turnirdə hələ ki, qələbəsi yoxdur. Murad. Murad, Murad özü. Yox. Və birinci hissə bitdi. Yaxından kim görüm. Bunların fikri zikri nədir? Görüm bunlar nə fikirləşir, nə düşünür. Nə fikirləşir, beyinləri sönüb. Əbilov Hikmət, möhtəşəmsiniz. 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 Möhtəşəm. Möhtəşəm oyun gedir. Bu nə deyə bilərsən? Bərabərləşsiniz, amaldirsiniz. Allah olsun, həqiqətən də amaldirsiniz. Yoxluqlardan çıxardan. Yaxşı oyun gedir, həqiqətən də çox qəşəng oyun gedir. Murad nə deyə bilərsən? Çox möhtəşəm oyuncusu. İnşallah davamı görəydin. Başım gəldi. Durub nə deyə bilərsən? Durdun mənə. O Hikmətə. Bir dəqiqə. Görək bir. Çox Mejdi, Mejdi çox oyuncusu. Mejdi. Zibli çıxır yavaş yavaş. Mejdiyə çox oynayır komandamız. Mejdiyə çox oynayır. Və rəhbər olmayan rəhbər, xahiş edirəm. Səndən bir söz soruşum. Rəhbər olmayan rəhbər, rəhbər olmayan rəhbər. Bayram vuruş, bu nədir belə? Yaxşı ol, təşə olsun, təşə olsun. Like verin, abunə olun, paylaşın. Fasilə son yenə birlikdəyik. Hörmətli izləyicilər, kanalımızın abunəçiləri ikinci hissəyə başlayırıq. Birinci hissədən sonra hesab bərabərdir, 3-3-dür. Hesab 3-3-dür, bəli, 3-3-dür. Hesab follarda 3-3-dür. Və görəndə ikinci hissədə nə dəyişəcək, hansı komanda daha üstün futbolu nümayiş etdirəcək. Baxarıq, görərik bu yerdə qalan 25 dəqiqədə. Temuridze, yox, keçmədi. Marat, uzun bir pas, yox. Baxamı Mejdi atır, baxamı Mejdi oynayır, ancaq heç kim dəqiq oynamır. Bayramov. Yox, alınmadı. Ümid. Quliyev Samir. Samir Quliyev. Oy, xaroş. Yox, yox. Rüstəmov Muradı bıraxıblar ikincisi də. Top çıxmayıb və out qarlarındır. Yox, qapçiz Bəxtiyar Əjdaha yerində. Uzun bir atış. Ay, ay, ay. Setkəyə toxtaydı. Xoruş. Hoppa. İyi. Qafçı yerində. Əxtiyardan uzun bir atış. Yox. Təzəm biləcək ha. Hamı qapını yoxdur. Nəyə yoxdur sən qapının? İkinci hissədə Qarabağ komandası sırası sürətlə oyun nümayiş etdirir və başlayıb komanda rəqibi sıxmağa. Çünki birinci hissədə əldə eləyən, əldə olunan 3-0-ıq nəticə əldən gedib. Müt, xoruş, müt, xoruş. Sıxıb orada komandası da heç də bu dəqiqələri zəif təsir. Bağışlamaq Hikmət Əbilov. Quliyev Samir. Samir özü. Amir baxır, çəkir, çəksə, vursa. İyi, Hikmət Əbilov. Xoruş, xoruş, Hikmət.
keyifli oyuncuyuz. Bu günleri mühteşemdi. Orhan kapçısı bir en çöndü. Sultanov. Demirci. Murat. Yok Murat. Murat gidi Murat. İyi gol. Yok golü ve top çatmadı. Hikmet Emilov. Ben çöndü. Ben çöndü. Kapaklık getdi. Qaytarın oyun yerine. Qaytarın oyun yerine. Kim vuracak kapıya? Murat Bastanov. Kamalan kaptanı. Oy oy oy. Canlı sədde toptaydı. Out. Bir daha yaşlılar. Yaşlılar demek göylər. Bak işte. Yaşıl neydi? Top elə ki meydan sağladı Marat. Oruç. Oruç gedir. İyi. Boş kapı. Gol. Timur İdzi. Timur İdzi. Səbləşdi. Timur İdzi. Qarabağ Kamalı sonra çıxarır Timur. Hesab 4-3. Sağa İlgar Bastanov meydançaya daxil oldu. Özü gidəcək, özü gedir. Yaxşı da gedir. Hikmət iyi. Ay, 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 ay. Pas versəydi. Sultan Samir. Səhv ötürmə Marat. Xoruş Marat, xoruş. Babat bir zərbə idi. Bas, Bayramov, Bayramov. Orxandan uzun bir atış, Bayramov. Ofsayt deydi, Bayramov desin. Bayramov. Hakimdir, əldən ofsayt sayılmır. Əldən ofsayt sayılmır. Hikmət Əbilov. Sola qəşəyə bir ötürmə. Yox, topu saxlaya bilmədilər. Emreci. Yox. 4-3 hesab. Qarabağın xeyinədir ama uğur kamanası da vura bilər. Çünki epizodlar var. Qulyev Samir. Qulyev Samir gedir. Özür əliyir. Ay, ay, ay. Emreci. Tələsmə, tələsmə deyil. Tələsmə Zaur, tələsmə. Stop, stop, saxla oyunu da, saxla. Orada bütün bat bağlayır. Sən durup baxırsan. Rafə, sən durup baxırsan, nifit çalmırsan ki, cazı. Yox, oyun başlayıp durup baxırsan ki, oyun devam eləsin. Elə şey yox, daxı. Sonra da dava qırğın düşür. Yox, yox, elə şey yoxdur. Sən oyun saxlamısan. Oyun saxlamısansa, oyunu fitlə davam etdirməlisən. Timur, Steve, valla Timur, Steve. Burada sən də bir arada bir müdaxilə edər. Dava qırğın düşür onun üstündə. Hər oyun gət dava düşə. Bak gedib qol vuracaqdı, bak gedib qol vuracaqdı. O deyir ki, mən baxırdım ki, o bant bağlasın. Xoruş Bayramov. Xoruş. Əla bir zərbə. Qəşəy bir seyf. Qapçıdan. Qulyev Samir. Qəş. Yox. Bas keçmədi. Sultanov.
Mərkəzə Bayramov. Bayramov gedir, Bayramov gəlir, şiş hərəkətlər. Topçu yerində canavar, canavar. Yaxtiyarov baxır, yaxın oynadı. Marat mərkəzə. Bastanov, solcu atan adam var, gözləyir, pas verdilər. İyi, Quliyev. Yox. Bəxtsizlik, bəxtsizlik. Oruç. Oruç gedir, yox. Bir dənə Kasaniya. İyi. Oy, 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 Sultanov. Sultanov. Hamı deyir kəs, hamı deyir kəs. Hamı deyir kəs. Oruç, Bayramov, gol. Hesab 5-3. Bayramov, Oruç. Bayramov, Oruç. Hesabdakı fərqi artırır, 2 topa çatdırır. Quliyev Samir özü başlayacaq, altı tez oynadı. Əbilov Hikmət, qəşiş hərəkətlər sola. Hoppa, iyi. Əbilov. Xaroş, İlgar Vastanov. Qulavoy qazandı komandası üçün. Orxan. Timuridze pas keçmədi, bravo. El Capitano yaxşı oynadı burada. Xaroş Dabanskoy, Timuridze. Yox, dəqiqdir. Ceka sağa, Murat Rüstemov, solcuna Sultanov, bir daha Ceka. Demirci, geçə bilmədi. Ceka, oyunda təxminən 35-ci dəqiqə gedir. Oy, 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 İlqar Bastanov, xarroş, qafçis. Demirci, Dabanskoy çox kötü verildi. İyi, İlqar Bastanov özü gedəcək. Orxan vaxtında, vaxtında. Şükür Allah, şükür, şükür Allah. Kadırdı, hamısı kadırdı. Sultanov, Dabanskoy. Marat. Marat özü, Marat baxır, Marat. Basını verdi Quliyev Samir. Xaroş, Quliyev. Yox, top trilli, Bayramov, Oruç.
Təmiz foldur. Feri ilə, feri ilə yuvar. Hə, feri ilə, narahat olma. Təmizdir, təmiz, narahat olma. Kim vuracaq? Vuran ayaq kimdir? Fərid yoxsa Fərid? Bəxtiyar tez oynadı. Bir, davay bastana Murad irəli kapitano. Le kapitan, let's go. Let's go le kapitan. Əbilovdan yaxşı top qəbul olmadı. Ceka. Ceka. Bir dənə Ceka, bir dənə Ceka. Sultanov. Samir, Samir gedir. Samir sağa bir ötürmə. Murada top çatmadı. Həsən yazdı Muradın formasının üstünə. Yavaş yavaş gedir. Sağa bir ötürmə. Murad. Mərkəzə yox, sol cinaha getdi top. Fərid. Orxan Qapçıyız. Sola Ceka. Bir daha Fərid. Görək Fərid inəcək. Fərid baxır, axtarır. Və özü ya gedir, gedir. Sürət yığır Fərid. Fərid sürət yığır sağa oynadır Rüstəmov. Eh, yenə, yenə. Hücum eşinə qutardı. Fərid. Bayram Oruc. Oruc, Oruc, Oruc gedir, Oruc gedir, Oruc. Hələ ki top. Orucda da çox topu saxlayır. Və top çıxır. Hakimə baxın, hakimə, hakimə. Əsas hakimdir. Oruz Bayramov. Fərid. Murat. Murat solda Samir var. Sağda top istəyir Hikmət Əbilov. Out göylərini. Hikmət. İyi. Bəxtiyar, bravo Bəxtiyar. İyi. Xaroş, xaroş Bəxtiyar. Fərid. Fərid, Fərid ağlattı. Yox, ağlada bilmədi. Baxır, baxır hələ ki. Axtarı kimisə. İyi top trilli. Yox. Ceka sığortalı. Tamam, yollaşın. Və qapıdan. Sultanov Samir sola oynadı. Gedir Fərid. Ceka gedir. Hara geçsə Ceka. Oy xaroş. İyi yox. Qapçıyız Bəxtiyar. Uğur. Komandası hələ kişi hücumdadır. Deyən çöndü. Ceka. Samir, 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 Samir. Yox. Samir Quliyev. Quliyev ikinci yerdə Quliyev. Yox. Mehdiyev Fərxadın yeri məlum. Mehdiyev Fərxadın yeri məlum. Biraz hələ ki. Sərbəst, sərbəst. Gol. Avtogol. Bəli, avtogol. Rüstəmov Murad. Avtogol, Rüstəmov Murad. 5-4 oldu hesab. Oy, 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 az qal, az qal, girəcəkdir, yaxşı qutardılar. Hesab 5-4-dür, bir top fərqi var oyunda və uğur komandası bu oyunda xal götürə bilər, nəhayət ki, 7-ci turda xal götürə bilər, bəlkə də çalışmaq lazımdır, əziyyət çəkmək lazımdır. Ceka,
sola Timur İdzi. Murat. Ulya Sami topa çatacak. Çatır da iyi. Zərbə indirəmədi. Bu oyunun bitməyə təxminən 8 dəqiqə vaxt qalıb. Ümid. Ümid özü, ümid özü və qulaq oyun. Yox alınmadı. Də daha bir qulaq oyun. Öx, qaytardı, qaytardı özünə. Qaytardı özünə. Fərid. Topurunda kim boğaza gedir orada. Fəriddədir top. Top baxır. Ustamov. Bas keçmədi. Varamov. Orucis. İyi. Üzbəyəz qarşı ilə. Gol. Və Timur İdzət bir daha da adına tabloya yazdırır. Olmayan tabloya bir daha adını yazdı. Timur İdzət. 22 növrəli oyuncuyuz. Hesab yenə də 2 topa. 2 topa artır. Gülyas. Barba gedir. Barba. Gülyas Amir. Nə oldu? Sedrik, sen kimsin Sedrik? Bəs mən nə deyirəm? Bəs mən nə deyirəm Zərdən? Rəhbər olmayan rəhbər. Nə varsınız? Okka veriyor hakimler, okka veriyor hemşehrim. Timur İdzi. Cız elədi. Ümit. Kuleyev. Yox. Topu buradan mübahizə gedir elə ki. Ümit. Kuleyev Samir. Altıncı foul və 10 metrə. Kim vuracak? Samir. Xətlərə bakın ha. Xətlərə bakın. Tam ciddi şekilde. Buraya Samir. Yok. Oy oy oy. Oy başı getdi. Qapsı travmalı. Qapsı travmalı. Orxan uzun bir atış. Yox. Demir İdzi. Sola bir ötürmə. Fərid. Yox. Bulavoy. Bulavoy olacaq. İyi. Oy, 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 oy. Vəqə vaxt heç kim yox. Oyunun bitməyə təxminən 3 dəqiqə vaxt qalır. 3 dəqiqə vaxt qalır oyunun bitməyindən. Hesab 6-4-dür. Qarabağ qəmalısı xeyrinədir. Deməzdim bu günləri çox rahat. Qələbə əldə elədilər amma.
çətinlik çəkdilər. Rəqib vura bilərdi elə hətta. Hesabı da bərabər əşdirə edə bilər elə. Oy, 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 iyi. Gol. Yine de Temuridze. Temuridze. Canavari boş kapların gelimiz. Boş kapların gelimi. Boş kapların gelimi Temuridze. Uliyev Samir get tarasa. Ben kapını da oradan bağlayayım. Murat. Barba gedir, barba gedir. Yox. Nəsə oğul komandasının düşərgəsində biraz. Komanda yoldaşları bir-birini anlamırlar. Anlaşmamazlık var biraz Gülvari. Fere. Özü gelir yavaş yavaş. Gelir yok gelebilmedi. Tima. Yok. Bu da yok. Bu da yok. Marat. Səhv götürmeyen Timurici. O da girmedi. Umut. Hafçiyiz canavar. Dağcı kuvvet. Ve vaxt tutardı məncə. Vaxt tutardı ve əlavə saniyeler, dəqiqələr gedir. Yox. Timurici. Fərir. Girmə. Bayram Oruç. Korur. Stoyinski zərbələr gəlir ama gol gəlmir. Ve oyunu Akim bitirdi. Deyir bəsinizdir gedin dincəlin. Yiyin için kökəlin biraz. Gəldiniz qaçdılar axadır. Təbrik edirik Qarabağ komandası. Təbrik edirik bu qələbi ilə. Onların rəqibi Uğur komandası. Uğurlar arzulayıram. Həmişə kimi çox yaxın idi. Çox yaxın idilər. Olmaz. Yorulursan ki mən. Yaxşı olsun. Yaxşı olsun. Yaxşı olsun. Yaxşı olsun. Yaxşı olsun. Yaxşı olsun. Təbriklər. Like verin, abunə olun, paylaşın. Və gələn görüşlərdə sağ olun. Sağlıqla qalın.